Azərbaycanın Ukraynadakı sabiq səfiri axtarışa verilib. Bakı Şəhər Baş Polis İdarəsindən verilən məlumata görə Tələt Əliyev Cinayət Məcəlləsinin 179.3.2 mənimsəmə küllü miqdarda törədildikdə maddəsi ilə təqsirləndirilir. Tələt Əliyevin barəsində məhkəmə qərarı ilə həbsli axtarış verilib. Hazırda onun tutularaq istintaqa cəlb edilməsi istiqamətində zəruri axtarış əməliyyat tədbirləri davam etdirilir. Qeyd edək ki, Əliyev Azərbaycanın tanınmış diplomatıdır. O 2001-2010-cu illər Azərbaycanın Ukraynadakı səfiri postunu tutub. Yerli mətbuatın yazdığına görə Tələt Əliyev səfir olduğu dövrlərdə küllü miqdarda dövlət vəsaitini mənimsəyib.